Uğur, məndə Amerikan genləri çıxıb, nətər olur? Anladım, Acikan bizim salonda yaşayır. O neyse. Yarpaqlı Braziliya xalqlarının genləri səndə niyə çıxır? Çünki yarpaqlı Braziliyalılar, ya yarpaq qoyan Braziliyalıların Cənubi Amerikalılar yəni. Cənubi Amerikalılar. Fikir ver, Cənubi Amerika, Şimali Amerikanı demir. Çünki Cənubi Amerikaya 13-14 min il əvvəl Bering boğazından keçən insanlar gedib. 13-14 min il əvvəl ora keçmədən qabaq onlar Sibirdə yaşayırdı. Hə? Sənin axı dədələrin Sibirdə və yaxud o tərəfdə göstərir. Hə, Türk, Monqol, o da Türk deyildi hələ ki. Biz ona sonradan proto-türk də deyilik, proto-türk Monqolun da dədəsi. Bax onlarla bu Hinduların, yəni yerli Amerikalıların atası onda bərabər yaşayırdı. Sonra köç baş verir, biri Amerikaya doğru gəlir, zamanla biri də bizim Azərbaycana tərəf gəlir. O ortaq gen var, bölünür axı, onda da olur, səndə də. Beləliklə sən ondan qohumu sıxırsan. Yəni bu qədər bəs. Sənin Cənubi Amerikada hansı bir hindun gəlib qızılbaşla evlənərək salyanda ortaya çıxması imkansız bir şeydir, düzdürmü? Yəni olsa film çəkərdi Hollywood, amma yoxdur. O deməkdir ki, sənin onunla genetik qohumluğun 13-14 min il əvvəl Sibirə gedib çıxır. Yəni Amerikalı deyirsiniz ya. Sevim məsələn. Təşəkkür edirəm. Təşəkkür edirəm, maraqlı oldu.